Sabahınız xeyir, gününüz uğurlu olsun, dəyərli izləyicilər. İşgüzar səhərin cümə buraxılışını təqdim edirik. Uşaq bağçalarının açılmasına 5-9-cu siniflərdə tədrisin bərpasına bir neçə gün qaldı. Tədris ocaqları uşaqları qəbul eləməyə hazır mı? Əməkdaşlarımızın araşdırmasını sizə göstərəcəyik. İqtisadiyyatımız kiçilir, sərmayə qoyuluşu azalır. Səbəbini, eyni zamanda çıxış yollarını da iqtisadçılar danışacaq. Beləliklə, işgüzar səhər efirdədir. Sabahın xeyir olsun. Sabahın xeyir olsun, Rasim. Hər vaxtınız xeyir olsun. Dəyərli ARB24 izləyiciləri, təqvim 12 fevral tarixini göstərir və işgüzar səhərə baxırsınız. Sizinlə studiyada mən Çinarə və həmkarım Rasimdir. Bugün də fərqli mövzularla qarşınızdayıq. İlk olaraq Azərbaycan və Türkiyə arasındakı hərbi əməkdaşlıqdan danışacağıq. Daha sonra isə bir məsələ ilə bağlı ağıllarda qalan suala aydınlıq gətirməyə çalışacağıq. İşıq pulu milli ön terminallarından ödənildiyi zaman əlavə 1 manat tutulacaq mı? Bundan başqa fevralın 15-dən açılması gözlənilən bağçalardan canlı bağlantılar da yaradacağıq və hazırlıq prosesini öyrənməyə çalışacağıq. Təklif edirəm ki, çox uzatmadan anonslara nəzər yetirək. Bəli, anonslarda həm dünya ölkələri ilə bağlı da çox maraqlı xəbərlərimiz var. İlk xəbərimiz nədən ibarətdir? Biden Meksika sədrinin maliyyələşdirilməsini dayandırdı. Böyük Britaniya Çində BBC telekanalının yayımının qadağan edilməsini kəskin pislədi. Yerli xəbərlərə start eləyək. Qarabağda erməni hərçilərinin meyitləri yenə aşkarlandı. 5-9-cu siniflər əyani tədrisə hazırdırmı? Əməkdaşlarımızın araşdırması işgüzar səhərdə. Sərmayələrin iqtisadiyyatımıza marağı niyə azalıb? Dediyimiz kimi, iqtisadçılar bu haqda danışacaqlar. Və ölkəmizin avtomobil parkında elektromobillərə niyə yer yoxdur? Bu haqda işgüzar səhərdə müzakirə aparacaq. İndi isə gəlin media gündəmini birlikdə sizə təqdim edək. Bəli, media gündəmini təqdim edirik. İkinci Qarabağ müharibəsində itkin düşmüş daha 4 erməni hərbi qulluqçunun meyidi aşkarlanıb. Məlumata görə erməni hərbçilərin meyidləri Füzuli rayonunda aparılan axtarışlar nəticəsində aşkar edilib. Meyidlərin şəxsiyyətinin müəyyənləşdirilməsi məqsədi ilə ekspertiza təyin olunub, qeyd olunur ki, bununla da Qarabağda aparılan axtarışlar zamanı aşkarlanan itkin erməni hərbçilərin meyidlərinin sayı 1371-ə çatıb. Neftin qiymətinə dair proqnozları yenə də bir sıra maliyyə qurumları dəyişib. Elə City Group 2021-ci ilin sonuna qədər Brent markalı elə neftin bir barelinin 70 dollara qədər bahalaşa biləcəyi ilə bağlı proqnozlar açıqlayıb. Şirkətin qiymət artımı ilə bağlı proqnozu futures müqavilələrinin əvvəlki 8 sesiyada 12% artması və pandemiya dövründə neftin müəyyən aralıq qiyməti həddindən çıxa bilməsi ilə əlaqəlidir. Qlobal bazarlarda neftin son 14 gündə ən çox tələb görməsi və Səudiyyə Ərəbistanın hasilatla bağlı öhdəliyini yerinə yetirəcəyinlə bağlı açıqlaması qiymət artımına səbəb olan əsas konturlar sırasındadır. Amma koronavirusun yeni növbəti növləri neftə olan tələbi yenidən azalda bilər ki, bu da bazarlarda ən azı 5%-li ilkin ucuzlaşmanı da yarada bilər. Bəli, deməli, neftin qiyməti bugünlərdə və bu müddət ərzində artıq bilirik ki, COVID-19-la bağlı da dəyişir və artıq vaksinlərin tapılması, bu bazarda müəyyən mənada durğunluğun yaranması neftin qiymətlərinə müsbət təsir göstərir. Amma yeni ştamlar, yeni növlər, bütün bunlar bir daha onu deməyə əsas verir ki, əslində biz arxain olmamalıyıq. Hər an neftin qiyməti proqnozlaşdırıldığından əslində daha aşağı rəqəmlərdə düşə bilər. Mən isə istəyərdim ki, ən məşhur kriptovalyutalardan biri olan Bitcoin haqqında məlumat verim. Bitcoin bazarında qiymətlər tarixi maksimumuna çatıb. Sputnik xəbər portalının məlumatına görə dünən axşam saatlarından etibarən Bitcoin ticarət qiymətləri kəskin artımla yadda qalıb. Gecəyə doğru ticarət qiyməti 9% artan kriptovalyuta bütün itkiləri kompensasiya eləmək
ödəməyi bacarıb. Binance birjasında aparılan ticaret əməliyyatları zamanı 6,13% artım tendensiyasına keçirən Bitcoin 46,7 min, daha sonra isə 48,1 min dollarlıq rəqəmə çata bilib. Hazırda Bitcoin'in yeni rekordu 48,4 min dollar həddindədir. Bu rəqəm isə Bitcoin qiymətlərində hələli tarixi maksimum göstəricidir. Bəli, qiymətli, belə deyim ki, daha doğrusu Bitcoin kriptovalyutalarda da biz ciddi şəkildə artım müşahidə edirik. Sən bir dəfə də bu barədə vurgulamışdın. Bir tərəfdə, belə deyim, kriptovalyutaların qiyməti artır, digər tərəfdə neftin qiyməti artır və qızılın qiyməti artır. Çox maraqlı bir tendensiya yaşanır və normalda biz bu rəqəmlər arasında fərqli tendensiya görməliyik. Bir artanda bir azalır, amma bazarda xüsusilə də Elon Musk'ın yatırımından sonra Bitcoin'lərdə xüsusi bir canlanma var. Amma ekspertlər söylüyorlar ki, əslində biz buna etibar etməməliyik. Hər an yenidən Bitcoin'in qiyməti də aşağı düşə bilər. Doğru proqnoz sərgilədin, necə deyərlər. Çünki həqiqətən də biz əsasən deyirik, neftin qiyməti tələb təklifə əsasında formalaşır və iqtisadiyyatdan birbaşa asılıdır. Amma biz indi nəyi görürük? Deyək ki, COVID-19 ilə bağlı yayılma tendensiyası birbaşa neftin qiymətinə təsir edir. Və yaxud da ki, ənənəvi bazar, virtual bazar. Bitcoin də bahalaşır, neft də bahalaşır. Və neftin qiymətində də artımı görürük, qızılın qiymətində də biz yüksəlməni müşahidə edirik. Çox maraqlı bir hadisələr şahid olur. Necə deyirlər, bazar bu günlərdə, bu dövrlərdə biraz çaşbaş qalıb həqiqətən də. Digər bir xəbərimiz isə Çinin, elə BBC-nin ölkədə yayımı ilə bağlı verdiyi qərar, daha doğrusu qadağa ilə bağlı olacaq və elə İngiltərədən sərt reaksiya gəldi. Beləliklə, Çin tənzimləyicisinin BBC-nin yayımını qadağan etməsi barədə qərarı qəbul edilməzdir. Bunu Böyük Britaniyanın Xarici İşlər Naziri Dominic Raab açıqlamasında bildirib. Nazir deyib ki, Çinin bu addımı media azadlığına qarşı qəbul edilməz bir məhdudiyyətdir. Xatırladaq ki, elə ötən gün Çinin Milli Radio və Televiziya tənzimləyicisi əsas kimi etibarlılıq və qərəzsizlik prinsipinin pozulmasını göstərərək bu kanalı yayımını bağladı. Doğrudan da çox, belə deyim, qeyri-adi bir yanaşmadır. Çünki biz bilirik ki, hər zaman BBC daha çox neytral materiallarla gündəmə gəlir. Əslində biz bu dönəmdə, vətən müharibəsi dönəmində gördük ki, bəzi hallarda etibar etdiyimiz böyük media orqanları da əslində qərəzsiz deyil. Eləcə də BBC və digər media orqanları. Amma ümumilikdə bütün dünya çərçivəsində fikir versək, yəni BBC ən çox etibar olunan media orqanlarından biridir. Çin isə hesab edir ki, qərəzlidirlər və etibarlı deyirlər. Mən istərdim bir məlumatı da tamaşaçılarımızın diqqətinə çatdırım. NASA Kosmik Agentliyi Rusiyanın Beynəlxalq Kosmik Stansiyaya göndəriləcək Soyuz kosmik gəmisində əlavə olaraq Amerikalı astronavtın yerləşməsi üçün hazırlıq tədbirləri həyata keçirir. Tədbirlər çərçivəsində agentlik Axiom Space şirkəti ilə əməkdaşlıq çərçivəsində Texasda yerləşən Aerokosmik stansiyadan platforma almağı da planlaşdırır. Soyuz kosmik gəmisinin tərkib hissəsində Amerikalı astronavtın yerləşdirilməsi üçün hazırlıqlar davam edir. Birləşmiş Ştatlar Prezidenti Joe Biden isə keçmiş Prezident Donald Trump'ın dönəmində Meksika ilə sərhəddə inşa olunan divarın maliyyələşdirilməsinə ayrılmış vəsaitin dayandırılması ilə bağlı əmr imzalayıb. Bu barədə Birləşmiş Ştatlar liderinin Konqresə göndərdiyi sənəddə öz əksini tapıb. Biden sözcədən divarla bağlı maliyyənin xərclənməsinin yersiz olduğunu vurğulayıb. Bununla bağlı eyni zamanda Trump'ın 2019-cu ildə Cənub sərhəddində elan etdiyi fövqəladə vəziyyət də ləğv olunub. Bəli, əslində bu gözlənilən idi, çünki biz bilirdik ki, Meksika ilə sərhəddə o divarın inşası ən çox müzakirə edilən və Trump'ın ən çox tənqid olunmasına səbəb olan məqamlardan biri idi və belə güman olunurdu ki, əslində Joe Biden hakimiyyətə gəldikdən sonra böyük ehtimalla həmin divarın, həmin sərhəd divarının inşasını dayandıracaq. Elə belə də oldu və hesab edirlər ki, bu maliyyənin ayrılmasını dayandırılması büdcəyə çox ciddi şəkildə xeyir verəcək və artım olacaq. Amma söhbət bir neçə milyarddan gedir və artıq bugünəki milyardan üzərində 1 milyard dollardan yuxarı vəsait ayrılıb o sərhədin çəkilməsidir. Bundan sonra nə baş verəcək, sökəcəklərmi və bu ayrılan vəsaiti yenə də Biden Trumpdan mı soruşacaq, ondan mı tələb eləyəcək? Baxı, bu da yəqin ki, impeachment prosesində müzakirə ediləcək məsələlərdən biri də bu ola bilər. Hər halda zamanla bunu daha yaxşı biləcəyik. Amma istəyərdim ki, dünyanı narahat eləyən əsas problemlərdən biri COVID-19 ilə bağlı da danışaq və dünyada koronavirusa
437,5 min gündəlik yoluxma faktı aşkarlanıb və son 24 saat ərzində virustan dünyasını dəyişənlərin sayı 13 min nəfərdən çoxdur. Koronavirusa dünya üzrə ümumi yoluxma sayı 108 milyonu ötüb, virustan ölənlərin sayı isə 2,4 milyon nəfərə yaxınlaşır. Aktiv xəstələrin sayı 99,6%, orta 0,4% isə kritik vəziyyətdədir. Yəni, belə deyək, əslində, böyük əksəriyyəti 99%-dən çoxu orta vəziyyətdədir. Bu deməkdir ki, vəziyyət o qədər də kritik deyil, amma 0,4%-lik kritik həddə olan xəstələrin sayı da əslində az deyil. Ona görə də COVID-19-a biz biganə yanaşmamalıyıq, nə qədər besək də, yorulsaq da. Amma vəziyyət kritik olmasa da, biz son həftənin rəqəmlərinə diqqət yetirək və hər gün biz manşet gündəmində onları açıqlayırıq və görünən ondan ibarətdir ki, artıq dünən, yəni ötən sutka ərzində dünyada, xüsusən Avropada yolxanların sayı çox sürətli artıb. Hətta Almaniyanın özündə belə yolxanlar sürətli artıb. Hətta ölüm sayında da artımlar müşahidə edirik və yeri gəlmişən elə dünyanın bir sıra ölkələri, xüsusən Avropada həmkarlarımızla və soydaşlarımızla, eyni zamanda həkimlərimizlə biz söhbət edəcəyik ki, bu karantin qaydalarının sərtləşdirilməsinin səbəbi nədir? Ölkəmizdə korona ilə bağlı son mənzərəyə diqqət yetirək, elə son 24 saat ərzində virusa 140 yeni yoluxma faktı müşahidə edildi. Fevralın 11-inə olan məlumata görə gün ərzində virusun virusa ölənlərin sayı 3 nəfərə bərabər oldu. Hazırda ölkəmizdə 2360 aktiv koronavirus xəstəsi var. Azərbaycanda virusa ümumi 230 mindən çox yoluxma faktı aşkarlanıb. Nisbətən bizdə vəziyyət yaxşıdır. Səngimə var, həm ölüm hallarında azalma müşahidə edirik, həm də yoluxma sayında artıq azalmalar nəzərə çarpacaq dərəcədədir və ümid edək ki, 15-dən sonra həm bağçalar, həm də 5-9-cu siniflərin dərslərinin bərpası əslində bu mənzərəni tamam fərqli bir səhvəyə gətirməyəcək. Ümid edirik ən azından və metroların ictimai nəqliyyatın da bərpası ümid edək ki, baş verəcək və bundan sonra da həmin o sıxlığı dayanacaqlarda, avtobuslarda gördüyümüz o sıxlığı yenidən müşahidə etməyəcək. Amma maraqlı olan odur ki, baxmayaraq ki, elə birinci gündən həm 5-9-cu siniflər dediyimiz o məktəblər açılır və bağçalar öz fəaliyyətini bərpa edəcək. Amma bütün bunlara baxmayaraq, metronun fəaliyyətinin bərpa olması ilə bağlı hələ heç bir müzakirə getmir və yəqin ki, bugünlərdə, bugün və yaxud da sabah bununla bağlı bir qərar qəbul olunmalıdır. Əks halda yəqin universitetlərin əksəriyyəti açılmayacaq. Yeri gəlmişdən elə dünən həm texnik universitet, eyni zamanda aqrar universitet bəyan elədi ki, biz universitetləri, yəni tədrisi bərpa etməyəcəyik. Bəli, yəni formaya keçməyəcəyik və doğrudur, metronun açılması ilə bağlı bəzi şayələr gəzir, məlumatlar gəzir, amma bununla bağlı hələ ki, rəsmi məlumat yoxdur. Bəziləri metrolarda hazırlıq işinin getdiyini söylüyor, amma ki, yenə də qeyd edirəm ki, bununla bağlı hər hansı bir rəsmi şəkildə açıqlama yoxdur. Yəqin ki, biraz da, belə deyim, baxış keçirilir ki, proses necə davam eləyəcək, yoluxma sayı necə olacaq, amma mən doğrudan da fevralın 15-dən sonrakı vəziyyət narahat edir. Çünki sıxlığı müşahidə eləyəcəyik və böyük ehtimalla yenə də avtobuslarda, dayanacaqlarda həmin əhali sıxlığını görəcəyik və bundan sonraki mənzərə necə olacaq? Yenə də biz qapanmaya mı gedəcəyik, yoxsa alternativ həll yolları düşünəcəyik? Bu, əlbəttə ki, ən çox bizi düşündürən məqamlardandır. İnanaq ki, belə bir hadisə olmayacaq, çünki artıq normal həyata asta-asta qayıdırıq, birdən yenə də qapanma növbəti zərərlərə gətirib çıxara bilər. Sosial şəbəkələrdə ki, daha çox qış təlimi müzakirə olunur, paylaşılır, danışılır. Bəli, bütün dünyanın diqqətlə izlədiyi həmin təlim artıq sosial şəbəkə istifadəçilərinin də böyük diqqətindədir. Ötən gün Türkiyənin Müdafiə Naziri Hulusi Akar və Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov Qars şəhərində keçirilən qış təlimi 2021-i birgə izləyiblər. Və dünən də sosial şəbəkələrdə iki nazirin çörək kəsdiyi görüntülər ən çox paylaşılan fotolardan olub. Bəli, həmin görüntünü hazırda ekranda görürsünüz. Bu bir qardaşlığın və birgəliyin ifadəsidir əslində. Elə Türkiyənin Milli Müdafiə Nazirliyi qış təlimi 2021-dən fotolar paylaşıb. Elə həmin fotoları da gəlin birlikdə baxaq, izləyək. Bəli, elə nazirlər Qarsın Sarıqamış bölgəsinə
gedərək hərbi təlimlərdə iştirak edən hərbçiləri dərsində salamlayıblar, onlarla həm söhbət olublar. Bəli. Elə Türkiyənin Milli Müdafiə Nazirinin elə bu tədbirlərdə son çıxışlarına diqqət yetirsək, əsas həm Türkiyə mətbuatında daha çox müzakirə edilən, danışılan məsələ məhz bundan ibarətdir. Hulusi Akar qeyd edib ki, Azərbaycan naminə bütün risklərə getməyə hazırıq. Və həmçinin qeyd edib ki, əsil qardaş çörəyini bölə biləndir. Türkiyə-Azərbaycan qardaşlığını bütün Türk dünyasına nümunə çəkib və söyləyib ki, bütün Türk dünyası görməlidir ki, əslində Türk birliyi necə olur. Həmçinin təbii ki, orada yaradılan şəraitlə də tanış olublar və təlimlərdə istifadə olunan silah-sursatla da tanışlıq keçirilib. Belə, təklif eləyərdim ki, daha bir məlumatı elə həmin ərazidən verək. Türkiyə Müdafiə Nazirliyinin rəsmi Twitter hesabında fotolarla birlikdə təlimdən videoda paylaşılıb. Həmin videoda Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ın çıxışı da var. Gəlin birlikdə izləyək. Silahlı kuvvetleri donanımıyla, nitelikli personeliyle kendisine verecek her türlü görevi karada, denizde, havada, kışın, yazın, dağda, ovada yapabilecek güçlü olduğunu görmüşlerdir, göstermiştir. Ordumuz asıl Türk milletinin sevgisi, güveni ve duasından aldığı güçle görevini ölürsem şehit, kalırsam gazi anlayışı içinde ciddiyetle ve samimiyetle büyük bir azim ve kararlılıkla yerine getirmektedir. Bunun adına getirmeye devam edecektir inşallah. Bəli, böyük qürurla izlədik həmin görüntüləri və bölgədə bir Türk birliyi yaranıb. Azərbaycan Türkiyə hər zaman çox yaxın ölkə olub, amma heç vaxt bu qədər birgə, bu qədər möhkəm münasibətlər olmayıb və hərbi sahədə də əməkdaşlıq əlbəttə ki, Azərbaycan üçün bugün çox vacibdir. Baxmayaraq ki, biz artıq qalib ölkəyik, amma hər zaman düşmən də, belə deyim, revanş hissinə düşə bilər. Baxmayaraq ki, ordusu darmadağın edilib, hər zaman digər ölkələrdən yardım gözləyərək belə bir addım atması mümkün ola bilər. Ona görə də Azərbaycan ordusu hər zaman hazır olmalıdır. Elə bu məsələdə də əlbəttə ki, Türkiyə hərbçiləri də bizə dəstək olacaqlar. Həm təlimlərdə, həm ümumi dərslərdə müəyyən bacarıqlar əldə olunacaq. Artıq fevralın 1-dən etibarən bu təlimlər keçirilir və deməli, artıq bugün isə sonuncu gündür, yekunlaşmaq üzrədir. Deməli, bu müddət ərzində bacarıqlarını kifayət qədər təkmilləşdiriblər. Elə bu barədə istərdim ki, hərbi ekspertimiz danışsın. Əslində, Azərbaycan ordusunun hansı sahələrdə biraz da güclənməsinə ehtiyac var və Türkiyə təcrübəsini mənimsəməsinə ehtiyac var. Çünki biz bilirik ki, təlimlər həm qışda, həm belə deyim, çətin şəraitdə, düzənlikdə, dağda və müxtəlif formalarda keçirilib və müxtəlif formalarda hərbçilərimizin bacarıqları təkmilləşdirilib. Elə bu barədə danışması üçün və müzakirə aparmaq üçün təklif eləyərdim ki, hərbi ekspertlərimiz Ədalət Verdiyev və Mustafa Yaşar Arslanxanla müzakirə aparaq. Hər vaxtınız xeyir olsun, hər ikinizi salamlayırıq. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Hər kəsə mərhaba.
Sabah şəriflərimiz ayrı ola. Çox sağ olun, sizin de. İstərdik, ilk olarak artık 10 gündən artıqdır ki, bu təlimlər keçirildi və bugün yekunlaşır. Ədalət bəy, sizdən və eyni zamanda Mustafa bəy, sizdən soruşmaq istəyərdik. Ermənilərlə sərhəddə belə bir təlimin həm də keçirilməsi Azərbaycan-Türkiyə bircə hərbi birliyi ilə bağlı nə deyir? Buyurun, Mustafa bəy, sizdən soruşaq ilk olaraq. Öncelikle Türkiye ile Azerbaycan arasındaki ilişkiyi bir millet, iki devlet anlayışı çerçevesinde üst düzeyde kardeşlik bağlarıyla bağlanması şeklinde açıklayabiliriz. Son Karabağ Harbi'nde de görüldüğü gibi Azerbaycan ordusu artık modern bir ordudur. Hem teçhizatıyla hem askerin eğitimiyle modern bir ordudur. Tabii bu modernleşme son 10 yılda gerçekleşmiştir. Türkiye Cumhuriyeti'nin katkılarıyla gerçekleştirilmiştir. 2010 yılında Türkiye ve Azerbaycan tarafından imzalanan stratejik ortaklık ve karşılıklı yardım anlaşması doğrultusunda her iki kuvvetin silahlı kuvvetler arasında özellikle komuta, kontrol ve kuvvet yapısı koordinasyonu sağlanmıştır. Son yıllarda düzenlenen tatbikatlar ve en son düzenlenen tatbikatlarda da Azerbaycan Silahlı Kuvvetleri'nin muharip gücünün ön plana çıkması hedeflenmiş ve son yapılan Karadağ Savaşı'nda da Azerbaycan Silahlı Kuvvetleri'nin muharip gücünün üstün bir seviyeye çıkmış olduğunu tüm dünya görmüş oldu. Teşekkür ederim. Bu ilk, buyurun. İki ülke arasında yapılan son görüşmelerde stratejik ortaklık ve karşılıklı yardım anlaşmasının devam edeceğini göstermektedir. Bu kardeşlik bağının devam etmesi, yapılacak ortak tatbikatların hız kesmeden sürmesi her iki ülkenin silahlı kuvvetler arasında giderek artan bir uyum oluşturacağının göstergesidir. Savunma sanayindeki gelişmelere paralel olarak da Türkiye ve Azerbaycan'ın Güney Kafkasya'da belirleyici iki ülke konumuna getirmektedir. Teşekkür ederim. Biz teşekkür ederiz. Elə Ədalət bəylə devam eləmək istəyərdik. Doğrudur, Yaşar bəy və Mustafa bəy bu barədə geniş şəkildə danışdı. Amma istəyərdim ki, Ədalət bəy, siz də Azərbaycan üçün bu məsələnin xüsusilə əhəmiyyətindən danışasınız. Xüsusilə də nəzərə alsaq ki, elə rəsmi də qeyd elədiyi kimi, təlimlər Qarsın Sarıqamış bölgəsində keçirilir. Bu, əslində, hansı mesajı verir? Bu ərazidə keçirilən təlimlərin hərbi, siyasi və mənəvi aspektləri də mövcuddur. Siyasi aspekti hər kəsə bəllidir ki, davamlı olaraq qonşulara qarşı ərazi iddiaları sürən Ermənistanın məğlub olduğu vətən müharibəsindən sonra revanşist fikirlərə düşən Kaçeryan tipli insanlara bu bir daha hər iki ölkənin istənilən sahədə bir-birini dəstəkləyəcəyini və Türkiyənin bu istiqamətdə istənilən risklərə, bu isə Ermənistanın havadarlarına qarşı verilmiş bir mesajdır ki, Türkiyə-Azərbaycan Birliyi istənilən risklərə, istənilən havada, qarda, qışda, yazda, baharda, dağda, quruda daim hazırdır. Gecə və gündüz 24 saat. Bunları onların bilməsi lazımdır. Bu siyasi tərəfi. Hərbi tərəfi Azərbaycan və Türkiyənin ta müstəqilliyimizin ilk günündən bugünə qədər davam edən Türkiyənin dəstəyi həm hərbi təhsil sahəsində, həm Azərbaycan ordusunun silahlanmasında, həm ordunun zabit və general heyətlərinin Türkiyədəki kurslarda, akademiyalarda təhsil alması, Azərbaycanın hərbi təhsil kompleksinin yaradılmasında, yaxın gələcəkdə isə birgə istehsal, müdafiə sənaye məhsullarının birgə istehsalı sahəsində bu da işin ümumilikdə ikinci hissəsini, yəni hərbi texniki tərəfini ehtiva edir. Bir də Sarıqamışda keçirilən bu Qars bölgəsi Sarıqamışa yaxındır. Bu bölgədə təlimlərin keçirilməsinin bir mənəvi tərəfi də var.
Bilirik ki, Türkiye ordusu 1914. ilin kışı, 1915. ilin yanvar ayı, yani Ocak ayı, bu günlere tesadüf edilen günlerde Rusya İmperiyası ile savaşta Sarıkamış'ta don vurmadan çok sayıda insanımızı itirdik. Eyni hadiseleri, əhsuslar olsun ki, Azerbaycan'ın da yeni kurulan ordusu 93. ilin kışında ve 94. ilin yanvarında, dikkat edin tarihlere, məhz bu tarihlere uygun gelir. Kəlbəcər istiqamətində, Yanşaqda biz bunu, bu səhvlərə yol verdik. Bu təlimlərin mənəvi tərəfi də həmin o döyüşlərdə donsalar belə bir addım geri çəkilməyən Azərbaycan və Türkiyə əskərlərinin bugünkü övladlarının həmin hadisələri təkrar yaşamaması üçün bir göstəriş ortaya qoyuruq, bir davranış ortaya qoyuruq ki, biz o səhvləri bir də təkrarlamaq niyyətində deyilik. Bu da işin mənəvi tərəfidir. Digər bir tərəfdən bu təlimlərdə diqqət etsəniz, 218 növdə yeni silah istifadə olundu. 218 növdə silahdan istifadə olundu bu təlimlərdə. Bu 218 silah Sarıqamış savaşında Türkiyənin istifadəsində olan 218 topun sayına eyni gəlir. Bilirsiniz mi? Sətir altı məsələlər də oxumaq gərəkir. Digər tərəfdən, ümumilikdə bu təlimlər Azərbaycan və Türkiyənin gələcəkdə də istənilən təhdidlərə qarşı qərargahların birgə qərar qəbul etməsi, ordu birliklərinin birgə fəaliyyətlərini istənilən ərazidə sürdürməsi üçün çox vacibdir və bunların gələcəkdə də davam etməsini gözləyirik. Və təşəkkür edirik Ədalət bəy. Xüsusi bir məqam vurğulandı. Az öncə Rasim də onu xatırlatdı. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar qeyd elədi ki, biz əslində hazırda belə deyim, hər cür təhdidə və təhlükəyə hazır olmalıyıq. Cənab Akar bunu söyləyəndə əslində nəyi nəzərdə tutur? Bugün region üçün, Azərbaycan üçün, Türkiyə üçün ən böyük təhlükə nə ola bilər? Və istərdim ki, bu barədə Mustafa Yaşar Bey cevap versin. Özellikle bu son tatbikatlarda yapılan Nahçıvan'da kurulu Azerbaycan'ın kurulmuş olduğu birliklerin eğitimi üzerinde duruldu. Bu dünyaya şu mesaj verildi. Nahçıvan'daki elit Azerbaycan birlikleri iyi eğitilir ve iyi donatılmış olduğu dünyaya gösterildi. Eğer Ermenistan Azerbaycan'a karşı tekrar tehditkar bir duruma söz konusu olursa bu şeyden saatten sonra Ermenistan iki cephede savaşmak zorunda kalacağını tüm dünyaya gösterdi. Sanırım bunu da Ermenistan iyi anlamıştır. Teşekkür ederim. Çok sağ olun. Müəllimə sualım var. Ədad, mən bilmək istəyərdik. Baxmayaraq ki, Ermənistan məğlubdur, amma təxribatlarından əl çəkmir, xüsusən də separatçı qüvvələr. Belə bir təlimin keçirilməsi onlara hansı mesajı verdi? Bilirsiniz mi, birinci ilk növbədə biz göstərdik ki, 30 dərəcə şaxtada belə Azərbaycan ordusunun bölmələri havada və dağda, yerdən, quru əməliyyatları, istənilən əməliyyatların istənilən kontekstində fəaliyyətlərə hazırdır. Diqqət etsəniz, həmin təlimlərdə Hulusi Akarın əlində tutulan bir Azərbaycan istehsalı olan bir əl qumbaratanı da vardır, avtomatik tipdədir. Son modern silahlara aiddir, yəqin ki, bunu indi gələcəkdə mütəxəssislər o cümlədən mən də bunu daha genişləyəcəyik. İlk növbədə Azərbaycanın Naxçıvan istiqamətindən Ermənistanın ta bütün ərazisini İrəvana qədər belə atəş altında saxlamağa vasitələri mövcuddur. Bu artıq bugünün yeniliyi deyil. Biz bunu 2016-cı ilə qədər təmin etmişdik. İkinci növbədə Ermənistanın real vəziyyətdə əlində qalan ordu törtöküntüləri ilə hansısa geniş miqyaslı əməliyyatlar keçirilməsi mümkün deyil. Lakin bu demək deyil ki, təhdidlər aradan qalxmışdır. Məhdud miqyaslı təhdidlərin ola biləcəyi ehtimalı bugün də mövcuddur. Buna görə də bütün ordu birliklərimiz daim hər bir erməni təxribatına
anında cevap vermeye, bu tehlikeleri bir dəfəlik aradan kaldırılmasına hazır olmalıdır. Və istərdim Mustafa Bey'e bir sual da verim. Xüsusilə də bilirik ki, Türkiye Böyük Millet Məclisində Türkiye ve Azerbaycan arasında hərbi əməkdaşlığa dair anlaşma imzalanıb ve bundan sonra hem təhsil sahəsində, hem diğer sahelerde bilgi təlimlerinin keçirilmesi istiqamətində müəyyən işler görüləcək. Elbette ki, təcrübə mübadiləsi aparılacaq. Hansı sahelerde Azerbaycan ve Türkiye'nin belə deyim, təcrübə mübadiləsi aparmağına ihtiyaç var? Azerbaycan Türkiye'den, Türkiye Azerbaycan'dan hansı bacarıqları mənimsəyə bilər? Azerbaycan'ın özellikle terörist ve teröre karşı eğitimlerinin biraz daha geliştirilmesi gerekiyor bence. Bu saatten sonra özellikle Azerbaycan'a düşman ülkeler terörist faaliyetlere daha çok önem verecekler. Terörist faaliyetleri daha çok destekleyecekleri görüşündeyim. Bu konuda özellikle Azerbaycan'ın terörizme karşı bir önlem alması gerekiyor. Hı hı. İkinci şeyim de özellikle ateş destek vasıtaları ve ateş destek vasıtalarını kullanan elemanlarının yani bunlar topçu, havan, uçak savar gibi bu tip görev alan askerlerin çok iyi eğitilmesi gerekiyor. İstərdim ki, Ədalət Bey bu suala cevap versin ve bizim belə deyim, təcrübə mübadiləsi aparmağımızda hansı işler görülməlidir? Azerbaycan Türkiye'den, Türkiye Azerbaycan'dan hansı təcrübələri mənimsəməlidir ki, həm birliyimiz möhkəm olsun, həm də hər iki tərəf belə deyim, öz boşluqlarını doldura bilsin bu müstəvidə? Təbii ki, Azerbaycan 28 il müdafiədə, belə deyək, müdafiə döyüşlərində daha təcrübəlidir. Türkiye ise antiterror ameliyatlarında artık PKK'ya, Suriye, Libya, ülke haricinde hem de teröre karşı geçirilen ameliyatlarla beraber hem de quru ameliyatlarının geçirilmesinde Türkiye'nin tecrübesi danılmazdı. Azerbaycan'ın vatan muharebesinde elde ettiği tecrübe, Türkiye'nin Suriye, Libya tecrübesi hem de bunun kış şeraitinde yeni silahların tətbiqiyle uzlaştırılması, her iki ölkə qərargahlarının bircə qərar qəbul etməsindəki fəaliyyətləri təbii ki bu təlimlərin əsas ana mövzularından idi. Azərbaycan ordusunun təlimlərində təchizatın davamlı olaraq fasiləsiz və anında çatdırılmasında bəlli bir problemlərlə zaman-zaman qarşılaşdıq. Bunu etiraf etməliyik. Məhz təlimlərdə də biz helikopterlərlə artilleriya dəstəyinin anında çatdırılması Çinok helikopterleriyle biz qalbitsaların daşınmasını gördük. Üstəgəl ərzaq, əşya, isti geyim və gərəkən digər avadanlıq və ləvazimatların da helikopterlərlə əraziyə buraxılması bu təlimlərdə belə deyək, məşq edildi. Yəni bu ssenarilər üzərində müəyyən fəaliyyətlər həyata keçirildi. Üçüncü, burada həm atak helikopterleri, həm F-16'ların, piyadaların xüsusi təyinatlı bölmeleri ateşlə dəstəkləməsi, idarə olunan, lazerlə idarə olunan sursatların əvvəlcədən hədəflərin göstərildiyi əraziyə nöqtə atışlarının həyata keçirilməsi. Bütün bunlar ordunun az sursat sayı ilə maksimal nəticə əldə etməsinə imkan yaradır. Burada həm xüsusi təyinatlı qüvvələrimiz, həm artilleriya bölmələrimiz, həm görüntülərdə gördüyümüz, məsələn, tankların yarısı Türkiyənin, yarısı da Azərbaycanın idi. Hər iki ölkənin tankları bərabər özünə aid sursatlarla, özünə aid heyətlərlə, amma eyni hədəflərə vurdu. Fikrimi çatdıra bilirəm mi? Yəni, ölkələrin texnikaları, silahları, əskərləri ayrı olsa da ayrı ölkələrdən, qardaş ölkədə olsa ayrı yerdən gəldilər. Amma eyni hədəfləri vururdular. Bu çox önəmlidir. Yəni gələcəkdə də bu fəaliyyətlərin daha da genişlənəcək. Biz onsuz da Türkiyə ilə birgə, ona yaxın birgə təlim keçiririk. Azərbaycan və Türkiyədə ərazilər dəyişə bilir. Bir il Türkiyədə, bir il Azərbaycanda ola bilir. Amma toplam sayı ona yaxındır. Gələcəkdə bu siyahıya düşünürəm ki, Pakistan aktiv şəkildə yaxınlaşır. Gürcüstan da burada artık iştirak edir. Digər maraqlı dövlətlərin də ortaya çıxacağı istisna deyil.
Təşəkkür edirik Ədalət bəy və Mustafa bəy. Hər ikinizə minnətdarıq. Bu müstəvidə hansı işlər görülməlidir? Bu birlik bizə nə verəcək? Və açıqlanan, belə deyim, açıqlamalar əslində hansı mesajları verir? Bu barədə geniş şəkildə şərhlərinizi bizə bildirdiyiniz üçün minnətdarıq. Çox sağ olun. Həqiqətən də bu təlim ona demək əsas verir ki, Azərbaycan və Türkiyə bizim hədəflərimiz birdir, eyni hədəfə vururuq. Yəqin ki, son zamanlar revanş hissi ilə sənə dediyim kimi yaşayan bəzi erməni separatçı qüvvələri bunu bilməlidirlər. Azərbaycan, Türkiyə bir yerdədir, təkcə müharibədə deyil və eyni zamanda xarici, daxili siyasətdə və digər məsələlərdə hədəfimiz birdir. Ona görə düşmənimiz bunu unutmasın. Bəli, və pilotsuz uçuş aparatları biz bilirik ki, bu müddət ərzində Ermənistanın ən qorxulu yuxusuna çevirmişdi və son günlərdə mən Ermənistan mətbuatını izləyirəm və tez-tez orada niyə Ermənistan pilotsuz uçuş aparatlarından müharibədə istifadə edə bilmədi, niyə istehsal edə bilmir tərzli xəbərlər görürük və niyə belə deyim, effektli deyil bu sahədə Ermənistanla bağlı. Artıq onlar da düşünməyə başlayıblar ki, nə üçün Azərbaycan göstərdiyi bu belə deyim, qəhrəmanlığı onlar göstərə bilməyiblər. Amma əlbəttə ki, Azərbaycan uğuru təkcə pilotsuz uçuş aparatları ilə bağlı deyildi. Hərbçilərimizin qətiyyəti və belə deyim, əskərlərimizin qürurla irəli getməsi və öz torpaqları uğrunda savaşması idi bizim qələbəmizi şərtləndirən əsas amil. İstəyərdim ki, digər buyur fikrim varsa. Həm də ictimaiyyətdə yaranan suallardan biri nədən ibarətdir? Niyə Türkiyə məhz burada bizim yanımızda deyil? Deyə işğaldan azad olmuş ərazilərdə Türkiyə qoşunları yoxdur. Rusiya sülh məramları burada var, fəaliyyət göstərir. Amma bu təlimlər də ona deməyə əsas verir ki, harada olması nasıl olmayaraq, təlim Qarsda keçirdi, Qars şəhərində keçirdi. Amma biz həmişə birlikdəyik və bundan sonra da birgə olacaq. Bəli, və istəyərdim rəsmi bir mövzuya da keçid alaq, çünki bu da çox əhəmiyyətli mövzulardan biridir. Bilirsən ki, Cənub Qaz Dəhlizi Məşvərət Şurasının 7-ci iclası keçirilib və onlayn formatda keçirilib bu iclas və Prezident İlham Əliyev də bu iclasda çıxış eləyib. Əlbəttə ki, Cənub Qaz Dəhlizinin Azərbaycan üçün əhəmiyyəti böyükdür. Bu sayədə istəyərdim ki, elə Energetika Nazirliyinin sektor müdiri Cahid Mikayılovla danışaq, o bizə ətraflı şəkildə məlumat versin ki, əslində bu layihənin bizim üçün əhəmiyyəti nədir? Və keçirilən müşavirədə hansı məsələlər müzakirə edilib. Hər vaxtınız xeyir olsun. 7 ildə artıq bu sammit keçirilir və bu sammitin Azərbaycan üçün, eyni zamanda region üçün əhəmiyyəti nədən ibarət olacaq? Çünki əsasən Azərbaycanın müəllifi olduğu, reallaşdırdığı Cənub Qaz Dəhlizi ilə bağlı ilə dünənki toplantıda çox maraqlı müzakirələr olundu və qərarlar qəbul olundu. Bəli. Bu nə deməkdir? Bəli, Azərbaycan 58%-lik paya sahibdir bu layihədə. Qarşıdan gələn illər ərzində də Azərbaycan xalqına xidmət edəcək və iqtisadiyyatın inkişafına mühüm töhfələr verəcək şübhəsizdir. Və bu həm də ölkə daxilində yeni imkanların açılması deməkdir. Hasılatın getdikcə artırılması Azərbaycanın beynəlxalq qaz təchizatçısı kimi rolunu daha da gücləndirəcək və nəticədə bu sektor vasitəsilə bu sahədən gələn gəlirlər də artacaq. Və Cənub Qaz Azərbaycanın təkcə enerji ixrac edən ölkə kimi deyil, həm də onu nəql edən tranzit ölkə kimi əhəmiyyətini artıracaq. Region ölkələrinə də həmçinin öz resurslarını dünya bazarlarına çıxarmaq üçün yeni imkanlar yaradacaq. Eləcə də bu da o deməkdir ki, regionda təhlükəsizliyin və sabitliyin təmin olmasına ciddi bir deməli, töhfə verəcək, təsir göstərəcək. Eyni zamanda onu qeyd etmək lazımdır ki, Cənub Qaz Dəhlizi enerji şaxələndirilməsi layihəsidir və bu da həm deməli, istehsalçı, həm istehlakçı, həm də tranzit ölkələr üçün çox vacibdir. O ki, qaldı dünənki iclasa, siz qeyd etdiyiniz kimi bu ənəvi iclasdır və hər il keçirilir və hər il Bakıda keçirilir. Bu il isə deməli, pandemiyanın təsirinə görə deməli, online video konferans formatında baş tutduq. Xüsusilə qeyd etmək istərdim ki, deməli 7-ci iclasda, yəni dünənki iclasda həqiqətən hiss olundu ki, deməli Cənub Qaz Dəhlizi layihəsi həqiqətən yalnız enerji təchizatı və enerji təhlükəsizliyi layihəsi deyil, bu həm də dünyada sülhə, inkişafa və tərəqqiyə xidmət edən bir təşəbbüsdür. Təşəkkür edirik. Cahid bəy, prezident çıxışında, təbii ki, bu iclasın çıxışında bir məsələni də vurğuladı. Qeyd elədi ki, Azərbaycan böyük məsuliyyət nümayiş elətdirməlidir və yaşıl enerjiyə fəal şəkildə sərmayə yatırmalıdır. Bu sayədə hansı işlər görüləcək və prezident əslində hansı mesajı verirdi? Bilirsiniz, dəfələrlə biz vasitəsilə. Cənab prezidentin deməli, qarşımızda qoyduğu bir hədəf var. 2030-cu ilə qədər
bərpa olunan enerji mənbələrinin payının ölkənin ümumi qoyuluş gücündə deməli payını 30%-ə qədər qaldırmaq, çatdırmaq hədəfi və bunu xarici investisiyalar hesabının hesabına təbii ki reallaşdırmaqdır. Bunun üçün bir çox işlər görülmüşdür artıq. Məsələn, bərpa olunan enerji mənbələri üzrə deməli qanun layihəsinin hazırlanması və artıq müvafiq dövlət orqanları ilə razılaşdırılması və baxılması üçün deməli təqdim edilməsini misal göstərmək olar. Eyni zamanda bilirsiniz, tapşırıqlar həm də yaşıl enerji istiqamətində, yaşıl enerji zonasında, məsələn, deməli işğaldan azad edilmiş ərazilərimizin yaşıl enerji zonasına çevrilməsi ilə bağlıdır ki, burada da bizim enerji potensialımız, bərpa olunan enerji potensialımız kifayət qədər yüksəkdir. Biz bu rəqəmləri təbii ki, səsləndirmişik. Burada bizim Dağlıq Qarabağın, məsələn, Qarabağın cənub ərazisində günəş enerjisi potensialımız kifayət qədər yüksəkdir. Burada ümumi deməli günəş enerjisi potensialı 4000 MW-dan yüksək qiymətləndirilir. O cümlədən külək enerji potensialımız xüsusən Dağlıq Qarabağ ərazisində deməli 500 MW-a yaxın qiymətləndirilir külək enerjisi potensialımız. 100 metr hündürlükdə burada Kəlbəcər və Laçın ərazisində deməli 7-8 metr bölmüş saniyəyə çatan sürəti 7-8 metr bölmüş saniyəyə çatan küləyimiz, külək potensialımız var. Və bu da o deməkdir ki, bu ərazilərdə kifayət qədər bu enerji növlərinin inkişafı, yəni yaşıl ekologiyaya az təsir göstərən və bəzi hallarda ümumiyyətlə ekologiyaya mənfi təsir olmayan texnologiyaların inkişafı potensialına malik olduğumuz deməkdir. Bəy, belə bir sual vermək istəyərdim. Ümumiyyətlə, həmin Avropa ölkələrinin daha çox maddi iqtisadi maraqlar düşünür. Onların xarici siyasətində əsasən iqtisadi maraqlar durur. Və bugün Azərbaycan eyni zamanda öz haqq səsini dünyaya çatdırırsa və eyni zamanda vətən müharibəsində qalibiyyəti eyni zamanda indiyə kimi həm də Azərbaycanlar reallaşdırdığı və dünyaya çatdırdığı enerji layihələri sayəsində də mümkün olub. Baxın, bu Cənub Qaz Dəhlizinin reallaşdırılması bundan sonra Azərbaycana hansı bu dividendləri verəcək? Bilirsiniz, təbii ki, Cənub Qaz Dəhlizi layihəsi, bu mega layihə ona misaldır. Və bu, bilirsiniz, həm də nümunə yaradır. Təbii ki, bugün artıq deməli, Azərbaycanda həyata keçirilən siyasətin bəhrəsidir ki, bir çox investorlar tərəfindən Azərbaycanda iqtisadiyyatın müxtəlif sahələrinə güvən duyulur, inam var. Və elə bir qədər öncə sizin adını çəkdiyiniz yaşıl enerji sahəsi ilə buna misal ola bilər. Bilirsiniz, yəni yalnız neft, qaz, karbohidrat yanacağı sahəsində deyil, resursları sahəsində deyil, həm də bərpa olunan enerji sahəsində bizim kifayət qədər misallarımız var ki, xarici investorları özünə cəlb edə bilir Azərbaycan. Məsələn, Aquapower və Mastar şirkətləri ilə həyata keçirilən layihələrin adını biz test çəkirik. Bunlar da mega layihələrdir. Belə ki, 240 MW gücündə külək elektrik stansiyasının tikintisi və 230 MW gücündə günəş elektrik stansiyasının tikintisindən söhbət gedir. Bilirsiniz, Azərbaycanda hal-hazırda mövcud olan ən böyük külək elektrik stansiyası yeni yaşma ərazisində yerləşib, Xızır rayonunda ərazisində düşür və 50 MW gücündədir. Artıq xarici investisiya hesabına yaxın gələcəkdə, demək olar ki, 2023-cü ildə istismara veriləcək proqnozlaşdırılan külək elektrik stansiyasının gücü isə 240 MW gücündədir. Yəni, fərqi hiss edə bilirsiniz. Ümumilikdə Azərbaycanda, məsələn, ötən il həyata keçirilmiş, ötən il istehsal olunmuş, bərpa olunan enerji mənbələri hesabına istehsal olunmuş elektrik enerjisini mən səsləndirmək istəyərdim. Bu 1 milyard 400 milyon kilovat saata yaxındır. Amma bu adını çəkdiyimiz 240 MW-lıq külək elektrik stansiyası hesabına illik 1 milyard kilovat saat elektrik enerjisi istehsal oluna biləcək və artıq yaxın gələcəkdə onun təməl qoyma mərasimi də gözlənir. Bütün bunlar, bütün bu sadalanlar təbii ki, sizin də sözünüzə qüvvət. Deməli, xarici investorların Azərbaycana olan marağı, Azərbaycanda iqtisadiyyatı müxtəlif sahələrini investisiya yatırmağa marağı və inamını təcəssüm etdirir. Çox sağ olun. Təşəkkür edirik sizə. Ətraflı məlumata görə həm belə deyim, iclasda müzakirə edilən məsələlərlə bağlı, həm də ümumilikdə Cənub Qaz Dəhlizinin Azərbaycan üçün əhəmiyyəti ilə bağlı şərhlərinizə görə. Çox sağ olun. Həqiqətən də Cənub Qaz Dəhlizinin aid bu toplantının keçirilməsinin əsas məqsədlərindən biri ondan ibarətdir. 2015-ci ildə ilk dəfə bu toplantı keçirilərkən məqsəd nədən ibarətdir? Digər Xəzər ölkəsi, qonşu ölkələr və qaz istehsal edən ölkələrin bu prosesə qoşulması və bundan sonra yəqin ki, digər ölkələrin də elə dünənki müzakirələrdə belə aydın olur ki, Cənub Qaz Dəhlizi böyük bir boru kəməridir, böyük bir layihədir və Azərbaycandan başqa digər ölkələrin də bundan sonra qoşulması
olması imkanlarını artıracaq. Və İtaliya həm də Cənub Qaz Dəhlizi sayəsində Azərbaycan nəinki qaz alacaq, həm də bu qazı ixrac edəcək. Dövlət başçısında qeyd elədiyi kimi, bu Azərbaycan və İtaliya arasında strateji müttəfiqliyi daha da biraz da artıracaq. Hələ bu müddət ərzində də gördük ki, İtaliya Azərbaycanla strateji əməkdaşlığının artırılması istiqamətində səylərini gücləndirir. Belə azad olunmuş ərazilərimizdə də müxtəlif layihələrin keçirilməsində birbaşa iştirakçı olacaqlar. Mən isə istəyərdim ki, bəzi xəbərləri də tamaşaçılarımızın diqqətinə çatdıraq və görək əslində dünyada başqa nələr baş verir. Azərbaycan şahmatçısı Teymur Rəcəbov final uğrunda yenidən bugün mübarizəyə qoşulacaq. Bu dəfə Opera Euro Rapid adlanan 3-cü mərhələnin yarım finalında növbəti görüşlərini keçirəcək və 34 yaşlı Grassmaster Birləşmiş Ştatlar təmsilçisi Wesley Sonun müqavimətini qırmağa çalışacaq və ümid edək ki, qalib ayrılacaq. Elə bayaq biz təbii qazdan danışdıq və dünya bazarlarında hər gün biz bu növ yanacağın qiyməti ilə bağlı məlumatları təqdim edirik. Elə New York bazarlarında birjasında təbii qazın futures kotirovkalarının qiymətində müəyyən qədər azalma müşahidə olunub. Elə verilən son məlumata əsasən təxminən 0.14% bir azalma qeyd olunub və hal-hazırda 2000 təxminən 3000 dollar civarında onun təbii qazın satışı həyata keçirilir. Dünənlə müqayisədə yenə də qiymətlər aşağı düşüb. Aşağı düşüb və mən isə başqa bir məlumatı istəyərdim tamaşaçılarımızın diqqətinə çatdırım. Əlillik dərəcəsi təyininə görə rüşvət alan şöbə müdürünün məhkəməsi başlayır və çox təəssüflər olsun ki, bu müddət ərzində həm saxta əlillik verən şəxslər var, həm də əlillik dərəcəsinin təyininə görə əlavə belə deyim, pul istəyən şəxslər var. Bir saylı Respublika Psixiatriya Xəstəxanasının 16-cı şöbəsinin müdiri Səriyə Tamverdiyeva cinayət işi açılıb və bildirilir ki, artıq hakim Siyavuş Hacıyev bu prosesi araşdıracaq və o korrupsiyaya qarşı mübarizə baş idarəsinə daxil olmuş məlumat əsasında bu prosesi araşdıracaq. Səriyə Tamverdiyeva əlillik dərəcəsinin təyin edilməsinə əsas olan saxta sənədin təqdim edilməsi müqabilində vətəndaşlardan rüşvət almaqdan təqsirləndirilir. Belə deyək, saxta əlillik dərəcəsi alanlara görə həqiqətən bəzi hallarda doğrudan da əlil olan şəxslərin həmin əlillik dərəcəsi ləğv edilir. Bununla bağlı da şikayətlər var. Bir tərəfdə saxta əlillik alan şəxslər var. Digər tərəfdə isə həqiqi şəkildə əlil olduğu halda onların əlillik dərəcəsi ləğv edilir. Bunlar da biraz təzad yaradır. Başqa məlumatlar da var. Yaponiyada rəsim tənhalıq nazirliyi yaradılıb. Doğrudan da belə bir nazirliyə ehtiyac varmı? Yəqin ki, var deyə Yaponiya belə bir addım atıb. Ümumiyyətlə, Yaponiyada hər bir sahə varsa, harda problem varsa, onunla bağlı bir dövlət qurum hökmən yaradılmalıdır. Və Yaponiyada biz əhalinin təbii artma diqqət yetirsək, həm kifayət qədər əhali qocalır, baxmayaraq ki, Yaponiya dünyanın ən inkişaf etmiş ölkələrindən biridir və insanlar yaşlaşır. Həyat tərzi onu demək əsas verir ki, insanların əksəriyyəti tənhadır və hətta Yaponiya kimi bir ölkədə qocalar evi belə həmin tənha ahılları saxlamaq iqtidarında belə deyirlər. Çox maraqlı, çox uzun danışılacaq bir qaydalar var tənhalarla bağlı və indi Yaponiya hökuməti qərarı gəlib ki, həmin tənhaları bir araya gətirsinlər və bir nazirlik səviyyəsində onlara dəstək olunsun. Və belə açıqlama veriblər ki, bu təyinatın hədəfi söhbətdir. Aşağı doğum səviyyəsi olan cəmiyyətin yaşlanması səbəbilə sən də vurğuladığın kimi ortaya çıxan sosial problemlərin həllindən gedir. Bura həmçinin ilk növbədə qadınlar və gənclər arasında mövcud olan intihar problemləri də aiddir və bildirilib ki, həmçinin pandemiya dönəmində tənhalıq problemləri daha da artıb. Deməli, pandemiya bizə həmçinin tənhalıq gətirib, bu müstəvidə də müəyyən problemlər yaradıb və Yaponiyada son 11 ildə ilk dəfə intiharların sayı kəskin artaraq 20.919-a çatıb. Və Yaponiyada elə korona səbəbindən dünyası dəyişənlərin sayı ümumiyyətlə intihar eləyən şəxslərin sayından çox aşağıdır. Çox maraqlıdır ki, dünyada ən çox intihar halları məhz bu ölkədədir, inkişaf etmiş Yaponiyada. Və Yaponiyada həmçinin bu epidemiyalar zamanı məşğulluğun aşağı düşməsi də, belə deyim, tənhalığı biraz artırıb. Bu barədə çox uzun danışmaq olar, amma təəssüflər olsun ki, bu saatda bizə ayrılan zaman bitir. İkinci saatda fərqli mövzu ilə qarşınızda olacaq. Görüşərik.